Azizlə vacib olan nəticələr də etdik. Çox güclü bir rəqibə qarşı oynayırdıq, hansı ki oyun üslubu digər komandalardan fərqlənirdi belə. Çox sürətli atakaları olan bir komanda idi. Amma demək olar ki elə ilk hissədən, ilk dəqiqələrdən hardasa düşündüyümüz oyunu göstərə bildik. Hansı ki topa çox sahib olmaq və rəqibi topsuz qoymaq və deyərdim çox üç biri birindən gözəl belə deyək, yəni qollar vurduq. Yəni demək olar ki həqiqətən düşünülmüş atakalar və yaxşı qollar. Və vacib olan əlbəttə ki üç xal idi. İkinci hissə yenə pis başlamadı. Hardasa fikrimiz vardı ki ikinci hissə əlimizə düşən imkandan maksimum ən azından birindən istifadə etməyə buna çalışdıq ki oyunu daha da asanlaşdırmağı, amma get-gedə biraz istərsimiz əlbəttə ki məğlub olan komanda daha çox hücuma atılır və hansısa bir çətinliklər yaratdı, yəni öz cərimə meydançamızda. Belə ümumən uşaqlar deyirlər ki hər biri maksimum oyunu göstərməyə çalışdı və səhvlər oldu, əlbəttə ki səhvsiz, yəni biz 90 dəqiqə oynaya bilmərik. Belə ümumən düşünürəm ki yaxşı nəticə oldu və hər bir futbolçumu təbrik edirəm. Azarkeşlər az sayda da olsa, yəni sonrakı bu soyuq havada deyək ki bizi dəstəklədilər, onlara sağ ol deyirəm. Və Bakı komandasına uğurlar arzulayıram. Ola bilər baş məşqləri hardasa tam hələ çempionata uyğunlaşmayıb. Bəzi oyunlarda ola bilər hansısa bir çətinliklərlə üzləşsin, amma ümumən yaxşı heyətə malik olan və çox hər bir rəqib üçün belə deyərdim çətin bir oyun sistemi olan bir komandadır. Buna görə Bakı komandasına da uğurlar arzulayıram və məşqlərinə uğurlar arzulayıram. Yeni çempionata gəlib və futbolçuları bir neçə istirahətə buraxıram. Yəni şansımız var. Bu şansdan maksimum futbolçulara istifadə etməyə şərait yaradıram. Və milli komandaya da oyuncularımız gedir. Onlara da uğurlar arzulayıram və öz milli komandamıza da uğurlar arzulayıram. Qarşıda iki ağır oyun var və hər bir oyunçumuza o cümlədən. Və belə yəni sizlər də sağ olun. Bu qədər.